Müharibədə çoxsaylı qəlpə yarası almış Elçin Səmədovun ailəsinin ağır məişət şəraiti olan vaqon evdə yaşadığı nəzərə alınmaqla sosial tərəfdaşın dəstəyi ilə ailənin mənzillə təmin edilməsi qərara alınıb. Biqaz xəbər verir ki, bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Bildirilib ki, Nazirliyin sosial tərəfdaşı olan şirkət tərəfindən ailəyə artıq 3 otaqlı mənzil təqdim olunub. Elçinin anası isə işsiz olduğu üçün öz istəyi ilə sosial xidmət sahəsində işlə təmin edilib.